şəhidimizi xatirələri yad etmək üçün bura toplaşmışıq və Həsən ağa mənim iki kitabımda yer alan qəhrəmanlarımızdan biridir. Həsən ağanın yer aldığı növbəti kitabım isə Xarı Bülbülər adlanır və bu kitabda yer alan bütün şəhidlərimizə yazılmış şeirlər Türkiyə miqyasında paylaşılaraq Türkiyədə musiqi musiqilər bəstələnib. Biz Həsən ağanın doğum gününə toplaşanda Səmirə ana öz övladı üçün yazdığı kitabın təqdimatını eləmişdi. Bu dünyanın Həsən ağası adında kitabının təqdimatını eləmişdi. Və həmin təqdimatda mənim çıxışım zamanı İcra nümayəndəsi çıxış edərkən dedi ki, İsmət xanım, siz ananın duyğularını yazmışsınız, mən sizdən xahiş edirəm ki, növbəti şeiri ilə yazın ki, Həsən ağa yaşasaydı, bəlkə də ikinci Polad Həşimov olardı. Və o söz mənə çox təsir elədi. Uzun müddət düşündüm. Əslində bir qəhrəman haqqında nəsə yazmaq üçün gərək onu dərindən biləsin. Dərindən tanımasın. Və düşündüm ki, mən bəlkə də Həsən ağanı o qədər də yaxşı tanımıram. Sonra kitabını oxumağa başladım. Bu dünyanın Həsən ağası kitabını. Və sizi əmin edirəm ki, o kitabı birinci səhifəsindən açıb bir iki kəlmə oxusaydı, siz bir ananın çəkdiyi əzabları, bir atanın illər sonra yaşadığı bala həsrətini və zülümlə böyüyən evin yeganə oğlunun illər sonra bu vətənə can fəda etməsinin şahidi olaraq siz də əmin olardınız ki, Həsən ağa həqiqətən də yaşasaydı general olardı. Və növbəti kitabımda həmin cümləni başda tutaraq bir şeir yazdım. İcazənizlə o şeiri səsləndirim sizlər üçün, az da olsa qəhrəmanımızı biraz da yaxından tanımış olaq. Yaşasaydın əgər sən, general olacaqdın. Polad Həşimov kimi qəlblərə dolacaqdın. Sənin şücaətindən dastan yazılır indi. Tarixin zəfər günü qələbəsi sənindir. Sən vətənin mərd oğlu. Sən bizim fəxrimizsən. Sən silinməz yaddaşın, döyünən qəlbimizsən. Həsən ağa deyəndə qürur duyur millətim. Qorumusan sonacan bu xalqının qeyrəti. Sən minlərlə kitabın mövzusuna dönmüsən. Kim deyir ki, yanmırsan? Kim deyir ki, sönmüsən? Günəş olmuşsan indi. İsimri yox mən. Sən azadlıq gətirdin Qarabağa, yurduna. Hələ neçə nəsillər tanıyacaq adını. Neçə-neçə iqidlər daşıyacaq adını. Bu ad tarix boyunca bizim qürur yerimiz. Fəxr edirik hər zaman. Fəxr edirik sən də biz. Fəxr edirik hər zaman. Fəxr edirik sən də biz. Mən inanıram ki, Həsən ağa nəinki mənim kitablarımda, eləcə də anasının qəlbindən keçən qürurları ibarət.